Radyo Tiyatrı. İmran Qasımov ve Həsən Seyidbəyli. Uzaq sahillerde. Birinci hissə. Stolun altındakı çantanı görüblər. Yox, Vasya. Hər şey əvvəlcədən yaxşı düşünülmüşdü. Hər şey öz qaydası ilə gedirdi. Vərəqələr onların diqqətini yayındırmalı idi. İvaniçi! Yavaş, Anjeli, bura. Yaşasın azadlıq! Bura! Mehdi, Həsən Turabov, Anjelika, Amalya Fənahova, Vasya, Əndər Əbluç, Garanti, Kamil Qubuşov, Ferrero, Muhtar Afşarov, Sergey Nikolayeviç, Sadık Salih, Şult, Məlik Dadaşov, Rasselini, Bahadur Əliyev, Katib, Hacı Məmməd Qafqazlı, Zdenik, Firdovsi Naibov, Düez, Rafiq Əzimov. Oyaqsan, Mehdi? Yata bilmirəm, Sergey Nikolayeviç. Yuxum gəlmir. Çəkəcəyim şəkil haqqında düşünürəm. Tezliklə başlayacağım. Nəyi təsvir etmək fikrindəsən? İstəyirəm ki, Sergey Nikolayeviç, müharibənin qurtarmasını təsvir edeyim. İstəyirəm ki, evlərinə qayıdan bir əsgərin şəklini çəkim. O yolla gəlir, ətrafda isə bahardan qüvvət alıb dirçələn doğma yerlər görünür. Gərək ona baxan kimi, bizim adamların müharibədə keçdikləri bütün yollar göz qabağına gələ bilsin. Müharibənin pozduğu həyat, bu həyatı yenidən bərpa etmək istəyən qalib əskər surəti hər tərəfli canlana bilsin. Bu çox çətin olacaq. Təsəvvür edin ki, balaca bir şəklə baxırsınız. Amma gözləriniz qarşısında vətənin mənzərəsi canlanır. Sergey Nikolayeviç, bizimkilər daha sərhəddə yaxınlaşırlar. Tezliklə müharibə qurtarar, gözəl, rahat bir həyat başlanar. Elə deyilmi, Sergey Nikolayeviç? Əlbəttə, elədir, Mehdi. İrəlidə bizi saadət gözləyir. Ancaq bu saadət sənin düşündüyün qədər də asan əldə edilməyəcək. Bu, sən düşündüyün qədər də sadə məsələ deyil. Bilirsin, sənin treyestdən getirdiyin qonağın başına gəlib? Yox. Karanti onu güllələyib. Niyə? Deyir güya, sənin qonağın ona 1 milyona qədər pul təklif edib ki, Karanti onu 11-ci kvadrata aparsın. Karanti bu sözləri eşidəndə az qalıb onu güllələsin. Qonaq qaçmaq fikrinə düşüb. Karanti da onu öldürüb. Mən bir şeyi başa düşə bilmirəm. Axı, niyə Karanti onu belə uzağa aparmışdı? Mən də bunu soruşdum. Nə dedi? Deyir ki, güya qonaq qərargahın ətrafını gezib bələdləmək istəyirmiş. Görsün təyyarələr, bizim üçün partlayıcı maddələri hara tollaya bilər. Qəribədir.
Gecenin karanlığında təyyarədən şey tullamaq üçün yer belətləmək olar? Mən də bu sualı ona verdim. Dedi ki, aydınlıq gecə idi. Hər şey görünürdü. Özü də ki, qonağın vaxtı yoxmuş. Elə o gecə geri qayıtmalıymış. Deməli, Karanti doğru deyir. Belə çıxır ki, doğru deyir. Ha, deməli, onlar bizim üçün partlayıcı maddə tullamayacaqlar. Bəs onda faşistlərin hərbi qatarları necə olsun? Onda qatarlar tamamilə qorxusuz soğuşub keçəcəklər ki. Yox, Mehdi, səhərə qədər bizə partlayıcı maddə çatdıracaqlar. Mən də sizinlə əməliyyata gedəcəyəm. Sən dincəl. Mənə inanmırsın, Sergey Nikolayiç. Sənə inanıram, Mehdi. Hamıdan çox sənə inanıram. Elə onun üçün də burada qalmalısan. Karrenti də burada qalacaq. Başa düşdün? Aydındır, Sergey Nikolayiç. Yolaş Karrenti. Sizi komandir çağırır. O döyüş sürsatı ambarındadır. Qoy Karrenti bilsin ki, mən ona göz qoyuram. Qəsdən otağı xam adam kimi axtaracaq. Ha, belə. Bu da belə. Deməli, komandanlıq nədənsə şübhələnir. Mikhail, sən heç bir cəza çəkmədən binaları və körpüləri partlada bilərsən. Kütbeyin Hitlerçiləri aldadıb Triest küçələrində ehtiyat etmədən veyillənə bilərsən. Lakin Federal Kəşfiyyat Bürosunun agenti Charles Binnet'i aldada bilməyəcəksən. Çarpayını, yazı stolunu belə göbutluqla axtaran Mikhailo son dərəcə cəsarətli olsa da hələ uşaqdır. Hə, komandir nə deyirdi? Heç. Son həftədə işlənilən tüfəng, patron və minaların sayı haqqında bir neçə sual verdi. Hmm, deyirlər, polkovnik əməliyyatdan qayıdıb. Gedək onun yanına. Bir yerdə gedək? Hə. Sən təliyə düşmüşəm. Polkovnik Triestə göndərdiyim rabitəçini tutub. Yəqin Mikhailo məni qəsdən onun yanına aparır. Hər şey məhv oldu. Hamısı Mikhailonun işidir. Özünü sadə lövhüyə vurub hər addımımı yoxluyurdu. Görüm onu lənətə gəlsin. Nə olur, yaran ağrıyır? Hə? Boş şeydir. Görəsən, mən harda səhv etmişəm. Heç nədə. Amma şübhəsiz Mikhailo nəsə duyub. Mən oyunu uduzmuşam. Görəsən, Karantiya briqadaya soxulmaqda kim kömək eləyib? Deməli, qərargahda xain var. Qaçmaq lazımdır. Hər şey bitib. Gör Mehdinin gülümsər qara gözləri heçə nifrətlə parlayır. Hər şey bilir. Bura gəlin! Bura gəlin! Mehdini vurumla! Mikhailonu vurumla! Karanti! Tutun onu! Vəziyyəti pisdir. Çox qan itirib. Tərslikdən dünən qan ehtiyatının son bankasını işlətmişəm. Mənim qanımı vurun. Siz öz qrupunuzu bilirsiniz? Yox. Elə məsələ də burasındadır. Mikhailonun qan qrupunu bilirəm. Birincidir. Vurduğum qanın da birinci qrup olduğunu yəqin etməliyəm. Əlimizin altında laboratoriya yoxdur. Qan verən taplar. Qan verən taplar. Mikhailoya qan lazımdır. Kim qanını verməyə razıdır? Amma bir məsələ var. Qan gərək mütləq birinci qruptan olsun.
Mənim qanım birinci qrupdur. Mənim qanım o saat laxtalanır. Birincidir. Sergey Nikolayeviç, mən lap yəqin bilirəm. Qanım birinci qrupdur. Almanlar məndən qan alırdılar. Gedək Fasiya. Fasiya, nə oldu? İndi özünü bir qədər yaxşı hiss eləyir. Huşa gəlir? Hələ yox. Ancaq nəbzi düzəlir. Nəfəs almağı da yaxşıdır. Həkim deyir ki, daha narahat olmaq lazım deyil. Mən adamları 10 dəstiyarı pərəni bir tərəfə göndərdim. Heç kəs qarantinin izini tapa bilmədi. Yəqin uçurumdan aşağı düşüb. Hər halda aradan çıxıb. Mehdi təhlükədən qurtardı. İndi briqadanı qurtarmalıyıq. Karrandi treyisine çatan kimi yerimizi faşistlere haber verecek. Gerek haritaya bakaq. Uzaq meşelere çekilmeliyik. Rabitəni değişmeliyik. Teze təchisat yolları tapmalıyıq. Karant hele başımıza çok işler getirecek. Bu sözleri yadda saxla, polkovnik. Deyəsən Mikhailo yatıb. Yatmamışam, Vasya. Salam, Mikhailo. Salam. Eşitdiyi şəkil çəkmək fikrinə düşmüsən. Al, sənin üçün rəng gətirmişəm. Yaxşı. Haradan tapmışsınız? Dəstəmlə gedirdim. Yolda qara buğdaya bir oğlana rast gəldim. Yerli adamlar kimi geyinmişdi. Elə bildim bizimkilərdəndir. Ancaq gözdən qoymurdum. Biz körpünü partlatmalıydıq. Oğlan bir baş körpüyə tərəf gedirdi. Yavaşdan əmr etdim ki, dayansın. O dayandı. Soruşdum, kimsən? Sakit səslə cavab verdi. Almanam. Qohumlarım gilə gedirəm. Orada qalıb müharibənin qurtarmağını gözləyəcəyəm. Cəbhədən necə qaçdığını da danışdı. Deyirdi ki, Hitlerçilərin işi pisdir. Çox adam qaçır. Çiyinində torbası vardı. Hər ehtimala qarşı axtardıq. Torbadan bir yeşik çıxdı. Gördüm ki, rəngdir. O saat sən yadıma düşdün. Dedim ki, bizim Mikhailo rəssamdır. Özü də xəstədir, darıxır. Rəngləri zorla almadıq. Xahiş elədim. Əvvəl razı olmadı. Sonra pul yığıb almana verdik. O dedi, bu rənglər məşhur fransız impressionistinin idi. Çox sağ ol. Anjelika, gəl. Gəl sənin şəklini çəkim. Bax, bu kötüyün üstündə otur. Ha, niyə? İstəmirsən? Yaxşı. Başqasının şəklini çəkərəm. Yox, sonra şəkli mənə bağışlayarsan. Yaxşı çıxsa bağışlaram. Əzim, kətən yaxşı, geyməyə kətən yaxşı, gəzməyə qarib ölkə. Yaxşı, yaxşı, sakit otur. Uşağı duyursan ki. Hazırdır, baxa bilərsən. Bunu çəkmişsən? Necə məyər? Xoşuna gəlməyir? Anjelika əskər paltarında. Görünürsən, mənə başqa cür baxa bilmirsən. Deməli, mən Mikhailo üçün sadəcə olaraq döyüş yoldaşıyam. Cənab Şults, xahiş edirəm, oturun. Siz mənə nə təklif etmək istəyirsiniz? Sizin hansı mühüm məsələlərlə əlaqədar olaraq Triestə köçürülməyiniz mənə məlumdur. Bunu çox gec başa düşmüsünüz. Cənab, bağışlayın, mən sizin əsl adınızı bilmirəm. Bunun məsələyə dəxli yoxdur. Hələlik ümid yeri var. Kimi üçün? Elə şəxsən sizin üçün. Məni Almaniyanın taleyi maraqlandırır. Məyər Almaniyanın taleyi həll edilməyib? Siz nə ixtiyarla belə danışırsınız? Şults, gəlin bu gözbağlıca oyununu qurtaraq. Ətrafa diqqətlə baxın. Siz tarixin ən qorxulu kommunist hücumunun şahidi olacaqsınız. İndi onlar hər yerə səyahət ediblər. Siz heç gələcək taliyiniz haqqında düşünmüşsünüzmü? Mən hər şeydən əvvəl sizin sədaqətinizə arxayın olmaq istəyirəm. Afərin, Şults. Yadıma düşmüşkən soruşum. Siz Mikhailo haqqında nə fikirdəsiniz? Biz onun əlindən qurtara biləcəyi ya yox? Mikhailo qorxulu düşməndir. O, ağıllı və qorxmaz kəşfiyyatçıdır. Mənə elə gəlir ki, Mikhailonun başı üçün təyin etdiyiniz mükafat çox azdır. Bu məbləği heç olmasa
3 dəfə artırmaq lazımdır. Deyəsən siz haqlısınız. Belə bir məsələdə pula heyfslənmək olmaz. Bilirsənmi Mehdi, sən Triestdə yetməli olacaqsan. Mühümmü tapşırıqlar var. Başüstə yolaş, komandir. Yadında mı? Deyirdin faşistlər Via Fortuna küçəsində böyük bir əyləncə ev açıblar. Bəli. Bax, o kombinatı məhv etmək lazımdır. Ora qadınlarla doludur. Bilirəm. Ancaq bizim əlimizdə dəqiq məlumat var. O arvatların hamısı Gestapo üçün işləyir. Səhərlər fəhlə məhəllələrini gəzir, adamların danışığına qulaq asırlar. Bəziləri hətta zavodlarda qulluğa girib. Axşamlar isə kombinata qayıdıb faşistlərə qulluq edirlər. Elə faşistlərin özlərinə də nəzarət edirlər. Elə ki, əsgərlərin biri başayaq vurur, müharibədən yorulduğunu bildirir, səhərsi yoxa çıxır. Bir də ora hər axşam 4-500 Hitlerçi yığılır. Bunu da nəzərə almaq lazımdır. Aydındır, yoldaş komandir. Signora Fraschini? Ay, Venetiya'dan gelmişim. Siz Signor Fraschini'nin kohumusuz? Beli. Bağışlayın. Ahi, Fraschini'nin ne evladı, ne de cavan kohumu var. Üzr istəyirəm. Bəlkə siz Signor Fraschini'nin təzə arvadısınız. Yenə üzr istəyirəm, Signora. Vəzifəmiz belədir. Triestdə aləm bir-birinə qarışıb. Bəs maşındakı kimdir? Onlar məni müşayiət edirlər. Hayır. Hayır. Məni Signor Rossellini'nin yanına apar. Signor evdə deyil. Nə sifarişiniz var? Təəssüf. Çox təəssüf. Birazdan sonra necə? Onunla görüşə bilərəm. Bilirsinizmi? Mənim ərim xəstələnib. Sizin əriniz? Bəli. Signor Fraschini. Təbrik edirəm, Signora. Siz Venesiyada ən xoşbəxt qadınsınız. Təbrik edirsiniz. Ərimin xəstə olmağı münasibəti ilə təbrik edirsiniz. Bağışlayın, Signora. Mən onun üçün elə qorxuram ki. Siz bir saatdən sonra Rossellini görə bilərsiniz. Bəlkə hələlik Signora yuxarı qalxıb dincini almaq istəyir. Ay, yox, yox. Onda bir qədər şəhəri gəzim. Bəlkə fikrim dağıldı. Axı Triestdə birinci dəfədir gəlirəm. Uff, nə qədər çətindir. Onlarla danışmaq üçün ürəyim azımdır. Eybi yoxdur, Angelika. Amma sən lap qiyamətsən. Qoca ilə necə danışdığını eşidirdim. Bilirsinizmi, mən özümü niyə belə sərbəst apara bilirəm? Ona görə ki, Mikhailo mənim yanımdadır. Vasya, bu paltar mənə yaraşır. Bilmirəm. Hər halda Rossellini'nin xoşuna gələcəksən. Arxayın ol. İndi ara gedirik. Buradan Opçinaya yol var? Yox, o tərəfdən qalxmaq lazımdır. Bəlkə Marta Kabulgə gedir. Vasya, maşınaya ateşək. Qorxulu deyil. Bəlkə ev nəzarət altındadır. Faşistlərin ağlına gəlməz ki, biz burada gizlənirik. Onlar elə bilirlər ki, bizlərdən heç kəs bu evin həndəvərinə dolana bilməz. Vasya, çantaları götür. Angelika, sən burada qal. Biz tezliklə qayıdarıq. Hara gedirsiniz? Via Fortuna'ya. Baxdır, Vasya. Qapsular ısındı. Müddəti nə qədər olsun? Bir saat. Signor Rossellini sizi yuxarıda gözləyir. Bu baş pilləkəndi. İndi sola dönməliyik. Sonra düz gedib meydançadan keçməliyik. Bu yerdə qızıl suyuna çəkilmiş çılçıraq olmalıdır. İndi sağa dönəcəyik. Bəs nə üçün sola dönürük?
Deməli o məni qonaq otağında qəbul edəcək. Orada telefon da var. İndi mən Vasilinini görəcəyəm. Deyilənə görə orta boylu, qıvraq bir qocadır. Cavan görünsün deyə bığlarına rəng qoyur. Görəsən keşmək taxıb ya yox? Əgər ona xəbər veriblərsə, Fraskininin arvadı gəlib. Yəqin keşmək taxmayacaq. Keşməksiz daha cavan görünür. Ah, sinyor, sinyor Rossellini. Sizi görmək nə qədər çətinmiş. Pietro'ya nə olub? Ah, heç soruşmayın, heç soruşmayın. Halım elə xarabdır ki, toyumuzdan 15 gün keçməmişdi ki, yazıq Pietro xəstələndi. Bu heç də təəccüblü deyil. Nə buyurdu? Deyirəm ki, təəccüblü deyil. Yaşı nəzərə almaq lazımdır. Keçən bahar onun neçə yaşı tamam olmuşdu? Ha, vallahi doğrusu, heç onun yaşı ilə maraqlanmamışam. Bəs belə, çox gözəl. Müsaidənizlə, bu qədəhi mənim dostumun, sizin ərinizin sağlığına içək. Əlbəttə, hər şeydən əvvəl sizin sağlığınıza içməliydim. Lakin, sinyora, Piotr'un xəstəliyi məni bu ənənəni pozmağa vadar edir. Yaxşı, onun xəstəliyi nədir? Piotr deyir ki, dostluğumuz kimi xəstəliyimiz də birdir. Neysə, qara ciyər ağrıyır. Hətta bir dəfə zarafatla dedi ki, qara ciyərim ağrıyanda Ernesto yadıma düşür. Signora, sizi Pietro kimi əriniz olmaq münasibətilə təbrik edirəm. Onu isə belə zövcəsi münasibətilə. Təşəkkür edirəm, təşəkkür edirəm. Yeri gəlmişkən deyim ki, Pietro'nun sizdən bir xahişi var. O sizdən başqa heç kəsə inanmaq istəmir. Heç kəsə. Bu çox xeyirli işdir. Amma düzün, mən heç nə başa düşmədim. Sizin işləriniz biz qadınlar üçün həmişə anlaşılmadı olacaq. Həmişə. Ah, müqəddəs Məryəm, mən başımı itirmişəm. Nə olub ki? Mən sizi öz qardaşımla tanış etməyi unutmuşam. Tamamilə unutmuşam. O maşında oturub. Bilirsinizmi, o indi Alman ordusunda xidmət edir. Mənsəb sahibidir. Mayordur. Signora. Signora, bu doğrudan da bağışlanılmaz hərəkətdir. Alman ordusunun mayorunu da küçədə saxlamaq ola. Siz heç təsəvvür edə bilməzsiniz ki, o Alman formasında nə qədər gözəl görünür. Biz italyanlar sizin qardaşınızla fəxr eləməliyik. Qardaşımın adyutantı xalis Almandır. Qardaşım çox cavandır. Ona sadəcə olaraq Antonio deyin. Sinyor Antonio ilə adyutantını çağırın. Bir xahişim də var. Şoförə xəbər verin ki, maşını həyətə çəksin. Hava soyuqdur. Darvazanı açın. Haydlər. Hayl. Sinyor Antonio, mən əminəm ki, qarşıdakı döyüşlərdə siz italyanların Führerə nə qədər sadiq olduğunu sübut edəcəksiniz. Şübhəsiz, zəhmət çəkməyin. Mən özüm götürürəm. Bağışlayın, mənə çox mühüm işlər üçün zəng edə bilərlər. Oyun qurtardı. Mənə qulaq asın. Sizə nə lazımdır? İşlər müdürünə zəng eləyib deyin ki, təcili Venetsiyaya gedirsiniz. Mən Venetsiyaya getməməliyəm. Tez olun, bizi ləngitməyin. Dayanın, sizin nömrəni düz yığmırsınız. İndi danışın. Alo, işlər müdürü deyil. Mən təcili Venesiyaya getməliyəm. Sizin əmrinizi yerinə yetirdim. İndi mənimlə nə edəcəksiniz? Bu sizin özünüzü necə aparmağınızdan asılıdır. Mən nə etməliyəm? Hər şeydən əvvəl seyfi açmalısınız. Mən sizə ötürürəm. Bəs traxmalıq elədiniz. Sizin kabinetiniz bax budur. Daha nə lazımdır? İndi icazə verin, əl qolunuzu bağlayaq.
gəlin, Mikhailo qaydı. Deməli Mikhailo buymuş. Bulam uşaqdır ki. Bir ona bax. Gör tərifdə necə qızarır. Amma mən qabağında titriyirdim. Bax, bax, baba. Gör kimə təslim olmuşam. Hər şey bitti. Sen harap olur. Polkovnik Lyubimov. Partizan brigadası komandirinin muavini. Mabjols. Ne mi geyir? Niger. Deyir ki şturman zencidir. Ara uçursunuz. Bizim hissemiz İtalya'nın cenubunda yerleşir. Nöbeti tapşırığı yerine getirip kaydırıq. Bağışlayın. Eğer sir değilse deyin görek. Kimin tapşırığını yerine getirmişsiniz? Biz Ferreira'nın partizanları için dövüş sursatı getirmiştik. Bize hiçbir dövüş sursatı çatmayıp. Məgər bu sursat size verilmeliydi. Axı ben dedim ki Ferreira'nın partizanları için. Onun brigadası buradan 200 kilometre cənub-şərqde yerleşir. Ferreira'nın brigadası buradadır. Ha? 200 kilometre cənub-şərqde ise Alman hərbi hisseleri var. Görünür bizim komandanlık səhvidir. Bu təcrübli deyil. Siz bir yerde karar tutmursunuz. Gah buradasınız, gah başka yerde. Nedense son zamanlar sizin komandanlık çok tez yanılır. Yoldaş komandir. Triest'ten rabitəçi gelip, mektup getirip. Ver bakım. Ne yazırlar? Garantiyle Charles Bennett eyni adamdır. O federal aktarış bürosunun agentidir. Bugün ne kıyamet gündür. Haber dalınca gelir. Zeynep'in saçlarını alnından yıksak, nece de Mikhail'e okuşuyar. Belki, bu adamı Mikhail'ı kimi kaleme vermek bize olmazdı. Güzel fikirdir. Partizanların yanına başka bir adam da göndermiyorlar. Bu Zeynep benim özüme lazımdır. Mənə xəbər veriblər ki, sizə bəzi məlumatlar vermək lazımdır. Siz nə ilə maraqlanırsınız? Partizanlara aid nə varsa hamısı ilə. Çox şeyi orada görərsiniz. Brigadaya nə vaxt getmək fikrindəsiniz? Nə qədər tez olsa o qədər yaxşıdır. Hı-hı. Siz ki yaxşı bilirsiniz, bizim adamlarımız orada qalmayıb. Başlayın. Sizin adınız nədir? Zdenik. Sadəcə Zdenik çağırın. Mən bu adı öyrəşməliyəm. Ətraflı məlumat almışsınız? Xeyr, təlimatı sizdən gözləyirəm. Bura baxın, mən hələ bunu heç kəsə deməmişəm. Elə bilirəm ki, sizə demək olar. Çeşməyinizi çıxarın. Belə. Şübhəsiz ki, sizə Mikhailo ilə məşğul olmağı tapşırıblar. Bəli. Onda bilin ki, Mikhailo sağ deyil. Bəs mənə deyiblər, Mikhailo ölməyib. Bu köhnəlmiş söhbətdir. Məsələ burasındadır ki, mən Mikhailo'nun ölümü barədə bizimkilərə məlumat verməmişəm. Bəs Vio Fortuna'dakı partlayış?
Bəs Rasselini'nin gözlənilmədən yoxa çıxması? Onun katibi təsdiq edib ki, Rasselini'ni məhz Mikhail aparıb. Zahiri əlamətləri bunu sübut edir. Mikhail'a çox adam oxşayır. Yeri gəlmişkən deyim ki, siz də ona oxşayırsınız. Mikhail'ın necə öldüyünü öz gözlərimlə görmüşəm. Bax, bu əlimlə bıçağı onun kürəyinə saçmışam. Partizanların yanından da elə bunun üçün qaçmışam. İndi necə? İnanırsınız? Bəs bu barədə niyə heç kəsə deməmisiniz? Mikhailo'nun öldüyünü necə sübut edə bilərəm? Axı partizanlar bu məsələni gizlədir. Triest'dəki diversiyalarını devam etdirirlər. 250 min az pul deyil. Ağıllı adam bu pullara çox iş görə bilər. 250 min niyə? Faşistlər Mikhailo'nun başı üçün 500 min verirlər. Mən sizinlə bölüşməyə hazıram, əzizim. Nə demək istəyirsiniz? Siz heç səhnədə oynamışsınız? Ha? Yox. Yox? Çox yaxşı. Deməli, zövqünüz körlanmayıb. Siz bir günlüyə Mikhail ola bilərsinizmi? Namusuma and olsun ki, ona çox oxşayırsınız. Mən bunu yaxşı bilirəm. Mən nə etməliyəm? Heç bir şey. Əsas işi mən görəcəyəm. Siz ancaq mənim tapşırığımı yerinə yetirəcəksiniz. Axı, nə edəcəksiniz? Sizi almanlara təhvil verəcəm. Bunu necə edəcəksiniz? Çox asan. Tutalım ki, sahildə gəzişdiyiniz vaxt, mən sizi görüb Gestapo'ya xəbər verirəm. Məsələnin həqiqətə oxşaması üçün bəlkə bir iki adam öldürməli oldunuz. Sonra sizi tutacaqlar. Çətin ağlım kəsir ki, Mikhail onu asanlıqla tutmaq olsun. Mən özümlə bir vızvat əsgər götürəcəyim. Bu sizə kifayət edər. Söz yox ki, böyük riskə getdiyinizi başa düşürsünüz. Bu planı yerinə yetirmək üçün əsəblər möhkəm olmalıdır. Mənim əsəblərim çox möhkəmdir. İndi gəlin bir dəqiqəlik təsəvvür edək ki, Gestapo'dasınız. Sizə 3-cü briqada haqqında məlumat vermişəm. Kimin hardan gəldiyini, necə adam olduğunu da deyirəm. Sizə işgəncə verəcəklər. Lakin siz özünüzü elə aparın ki, güya oyunu uduzduğunuz üçün hər şeyi danışmağa razısınız. Onlar dediklərinizi yoxlamaq üçün məni çağıracaqlar. Mən də bunların doğru olduğunu təsdiq edəcəm. Avazınız yaxşı gəlir. Amma mən güman etmirəm ki, faşistlər Mikhailo'nun qorxub öz yolundan döndüyünə inansınlar. Mən onları inandırıram. Onlar sizin Mikhailo olduğunuza inanandan sonra ölüm hükmü verəcəklər. Şəhərdə darağacı qurulacaq. Şəhər əhalisini qova-qova meydana yığacaqlar ki, Mikhailo'nun necə cəzalandığını öz gözləri ilə görsünlər. Lakin sizi edam etməyəcəklər. Hökm oxunan kimi maşınla bir SS-çi zabit gəlib, sizin Almanya'ya göndərilməniz haqqında əmr gətirəcək. Sizi Gestapo'ya qaytaracaqlar. Oradan da sizi mən qurtaracağım. Bəlkə planınız baş tutmadı. Bəlkə faşistlər məni doğrudan astılar. Bu mümkün deyil, əzizim. Şəhər Gestapo'sunun rəisi Schulz mənim əlimdədir. Nə istəsəm o yerinə yetirər. İcazə verin bir şey də soruşum. Siz məni necə inandıra bilərsiniz ki, bərkə düşəndə məni başlı başına buraxıb qaçmayacaqsınız? Vallahi siz sadəlövh adamsınız. Bəs fikirləşmirsiniz ki, sizi asandan sonra məndən Zeynigi soruşa bilərlər? Sizə başımla cavab deyəm. Yaxşı, nədən başlayaq? İlk növbədə saçlarınızı saxmana salmalısınız. Sonra sizə Alman forması verərlər. Mikhail Triest həmişə Alman formasında gəlir. Tapşırıram sizi limana ötürərlər. Güya siz Almanların hərbi gəmiləri ilə maraqlanırsınız. Birdən feld jandarmalara rast gəldik. Sizə heç kəs toxunmaz. Buyurun, paltarınızı dəyişin. Daha mənim vaxtım keçib. Daha cavanlarla ayaqlaşa bilmirəm. Bəlkə mənsiz qalxasınız. Sizi burada gözləyim. Yox, senyor. Mən sizin verəcəyiniz izahata möhtacam. Tutun! Tutun! Odur, o Mikhailo'dur, tutun! Ah, əclaf, xain, sən buradaymışsan. Hər şey öz qaydasındadır. Uf. Amma bu Mikhailo'nun rolunu oynamaq o qədər də asan deyil. Bu nədir? Karanti, sən nə edirsən?
Sen ne edin? Cenab Karanti, siz bu tipin doğrudan da Mikhail olduğuna arkayınsınız mı? Olmaya fikirleşirsiniz ki sizi aldadıram. Hayır, deyirəm belki səhv etmişsiniz. Mən bu işdə səhv edə bilmərəm. Mikhailını yaxşı tanıyıram. Özüdür ki var. Aha. Nədənsə mən onu başqa cür təsəvvür edirdim. Bir bu gözlərə baxın. Burada qəhrəmanlıqdan əsər əlamət yoxdur. Onlar cani gözünə bənziyir. Məyər Mikhailo sizin nəzərinizdə cani deyil? Orası elədir. Elə buna görə də onun gözləri xoşunuza gəlmir. Hər halda canımız Mikhailonun əlindən yaxşı qurtardı. Mikhailo, Treistə getməli olacaqsan. Baş üstə yolaş, komandir. Mikhailo, növbəti tapşırığa hazırlaş. Oldu yoldaş komandir. Mikhailo, kino teatrı patlatacaqsan. Baş üstə. Burada ayrılaq. Anjelika, sən seansın vaxtını dəqiq öyrənməlisən. Biz səni sahildə küçədə gözləyərik. Oğlum. Özündən mühayət. Salamat qalın. Burada gözləyək. Bu nə deməkdir? Yoxsa ola bilməz. Ola bilməz ki, Anjelika o diri baş qızdır. Bəs onda bu axtarış nə üçündür? Burada! Anjelika! Dayan, Vasya, dayan! Burax, burax Mehdi. Onu öldürəcəklər, burax! Olmaz, Vasya. Olmaz. Biz eşidirik Anjelika. Çox sağ ol. O bizi tələstirir, Vasya. Kino teatrı partladmalıyıq. Anjelika bizi çağırır. Eşidirəm. Mən hazır. Ancaq deyəsən gecikmişik. Almanlar tezliklə bura gələcəklər. Gedirik. Kino teatr buradır. Keç içəri. Yarım saatlik kapsul əz. Ha, gedək. Əzizim, sən bizim səsimizi hələ eşidəcəksən. Sən bizim sağ olduğumuzu, sənin qisasını aldığımızı eşidəcəksən.
Cezleri öldürmek lazımdır. Yoksa işler çorbanır. Vasil, benim tapançamı götür. Avtomatını bana ver. Neyle mi istiyorsun? Gulağız Vasil, bizim sol tarafımızdaki yol yürürse... Görürüm. Ben onları 15 dakikaya saklayabilirim. Sen ise çalışıp uzaklaşmalısın. Eğer sana çatabilmesin gözlerine... Çalış özünü düşer değildir. Yok. Vasil, gelebilirsen ben düşmelere teslim olacağım. Hiçbir vakit. Ben uçurumla neceyim. Aklım kesmi ki onlardan biri dalımca gelmeye cüret edersin. Yok Mehdi. Dalsın. Ben gitmeyeyim. İkimiz de mahvolacağız. Emrimi yerine getir. Vasya geldi. Bes Mikhailo mı? Ve Angelika mı? Angelika. Mikhailo. Hekim. Tez hekim. Tez hekim. Yazık Angelika. Mehdi. Ben gitmeyeceğim. Sen tek kalmamalısın. Sayıklıyır. Mehdi'ni tapmak için adam göndermeyi lazımdır. Ben özüm onlarla gideceğim. Yok polkovnik. Bu yerlere beled adam lazımdır. Onlarla ben özüm gideceğim. Sen ise her ihtimala karşı burada olmalısın. Yaxşı axtarın. Takmasanız şehirdeki yoldaşlara haber verin. Korkuran Mehdi kızışıp hata çıkardır. Mikhailo! Başa düşmürəm. Səbr elə. Səni başa salarıq. Yeşikdəyi nədir? Rəng, fırça, palitra. Hı-hı. Yoxlayın. Buyurun. Varım yoxum budur. Adın nədir? Jean. Familiyan da Renoir'dır. Xeyr, misya, xeyr. Krausdur. Jean Kraus. Jean Renoir isə məşhur Fransız impressionistidir. Nə çox bilirsən. Afərin, afərin. Bara bax, mənim şəkilimi çək. Müsyə, yəqin ki, zəhmət haqqı... Zəhmət haqqı işin keyfiyyətindən asılı olacaq. Ola bilsin, pul alasan, ancaq güllə də ala bilərsən. Oldu, müsyə, oldu. Müsyə, mən Paris'te anan olmuşam. Kommunallar küçəsində, ev nömrə 7. Otağım da yarım zirzəmidir. Bir kəlmə yalan desən, özü ölmüş bil. Xeyr, müsyə, xeyr. Qaranlıq, rütubətli zirzəmi. Atam Alman olub, anam isə fransızdır. Uşaqlıqdan rəssamlığa həvəsim vardı. İndi də şəhərlər gəzirəm. Çarəm yoxdur, misiyə. Anam bombardıman vaxtı həlak oldu. Mən də... Buyuruz, misiyə. Baxa bilərsiniz. Yəqin ki, siz puldan iyrənənlərdən deyil. Xeyr, xeyr, misiyə, xeyr. Amma heç vaxt pul qazana bilməyəcəksiniz. Xüsusilə indi. Ola bilsin, müharibədən sonra bizim şəhərlərdən birində emalatxanı aça biləsiniz. Mən sizə kömək edərəm. Oh, misiyə. Amma, qulaqasın, bir şərtlə, siz muzla, özü də yüksək muzla partizanlara tərəf keçməlisiniz. Oh, misiyə. Orada keyfin nə istəsə eləyə bilərsən. İstəyirsən partizanların şəkilini çək, istəyirsən xorey pişir. Ancaq orada doğrudan da Mikhailo deyilən bir adam varsa... Onu müəyyən yerə gətirib təfir verməlisən. Amma misyo, mənə veriləcək pulları Alman markaları ilə alacaqam. Birdən çaşıb partizanlara qoşulsan... Aha, misyo, misyo. Bizdən aman gözləmə. Harda olursan ol, səni tapacaqlar. O, misyo, rica edirəm. Mənə icazə vərəqəsi verəsiz. Yoxsa hər addım başı yolumu kəsirlər. Yaxşı. Mehdi geldi. Mehdi geldi. Mehdi geldi.
Bura bax Mehdi. Məyər mən sənə pis yoldaş olmuşam? Vasya, nə edirsən elə? Səni Trieste aparmayacağım. Axı nə üçün? Hələ tamam sağalmamısan. Bəlkə qorxursan cəld tərpənə bilməyim. Almanların əlinə keçək. Yox Vasya. Mən sənin fikrini çəkirəm. Yaran təzədən açıla bilər. Yəqin fikirləşsən. Axı Vasya Trieste gedəndə nə edir ki? Çantamı daşıyır vəssalam. Bunu hər kəs eləyə bilər. Yox Mehdi. Sənin yanındakı adam hər dəqiqə canından keçməyə hazırdır. Çox təəssüf ki, mən belə imkan tapa bilməmişəm. Vallahi, bilmirəm səninlə nə edeyim. Fikirləşmək lazım deyil. Məni də apar vəssalam. Yaxşı, hazırlaş. İlpik qala mətbəsini partladacaq. Sən burada gözlə Vasya. Başlayın. Tuvalet haradır. Hele bunun için buraya gelipsen. Senyor, evvelce düz gedin, sonra sola dönün. Teşekkür ederim. Teşekkür ederim. Partlayıcı maddeni hara koyun. Diyen görün. Divardakı bu şişə nədir? Yəqin yanğın şlanqı üçündür. Çox gözəl. İndi 20 dəqiqəlik kapsulu əzmək lazımdır. Yaxşı ki, şlanq uzaqda deyil. Lənət şeytan. Deyəsən, kimsə gəlir. Partlayıcı maddəni çıxarmaq lazımdır. Bax, bax belə. İndi getmək olar. Görək, cənab Şulc niyə gəlir? Hal Hitler, Hal Hitler. Oh, oh. Cənab Kraus, heç gözləməzdi. Oh, biz ki, əvvəlcədən şərtləşmişdik, cənab Schultz. Ben yürüm. Siz niyə Alman forması giymişsiniz? Bu paltarı mənə partizanlar verib, misya. Axı, mən tapışılıqla gəlmişəm. Deməli, partizanlar sizə inanır. Onda deyin, görüm, Mikhailin şəhərə gətirə bilmişsiniz. Onlardan birini gətirmişəm. Axı, partizanların Mikhailosu bir nəfər deyil, misya. Yəni onların hamısı bir-birinə oxşayır? Xeyr, xeyr. Başqa-başqa adamlardır. Ancaq onları şəhərə göndərəndə hamısı dönüb Mikhail olur. Maraqlıdır. Bəs Karranti bu barədə niyə mənə xəbər verməyib? Onu bura çağırmaq lazımdır. Qoy məsələni aydınlaşdırsın. Hə, cənab Kraus, indi həmin adam hardadır? O ilpik qalını partlatmalıdır, cənab Şul. Nə? Bəs siz nə təklif edirsiniz? Hər şeydən əvvəl məhəlləni mühasirə alan SS-çilər içəri çağırmaq lazımdır. Mikhailo indi bura gələcək. Onda hərbi müxbir sənədi var. Max! Bütün keşikçiləri içəri çağırın. Sizsə Kraus. Bu dəqiqə Mikhailonu gətirib gəlin. Baş üstə. Bəli. Bəli, bəli. Mənim. Necə? Fransızdan şübhələnirsiniz? Mən nə axmaq adamım. Tez olun, mətbəni axtarın. Tez olun, o idi, Mikhailo. Vasya, haradasan Vasya? Vasya, salamatsan. Tez ol, ardımca gəl. Əlindəki nədir? Avtomatdır, sənin üçün gətirmiş. Afərin Vasya, möhkəm dur. Bax belə, alın, alın quldurlar. Vasya, haradasan Vasya? Mehdi, arxadan gəlirlər. Cəld tərpən. Bunlar Mehdi. Bax belə. Darıxma, Vasya. Darıxma. Kəndə az qalıb. Darıxma. Mehdi. Sənə nə olub, Vasya? Vasya. Vasya! Vasya!
senin intikamındır Vasya. Eşitirsen Manjelika, bu da senin intikamındır. Öldürmemelisin Mikhail'ı. Demelsene her şeyi danışarım. Yok Karanti. Benim seninle danışacak sözüm yoktur. Sen özünü dost kimi kaleme verirdin. Sonra bizi sattın. Bana öyle gelirdi ki ölümün gözüne daha mertlikle bakabileceksin. Ben Amerikalıyım. Bunu bilirim. Buna bak Mikhail. Ben bir milyon bu pullar daha sana da lazım olmayacak Charles Burnett. Dincelebilseydim. Hiç olmasa birce saat yatabilseydim. Tinti baba! Tinti baba! Tinti baba! Faşlılar kendi muhasireye aldılar. Rahat olma Mikhailo. Bizim kendin cemaati merttir. Senin burada gizlendiğini hiç kes faşistlere demez. Ben Vittovle cemaatini yakşı tanıdım Tinti baba. Ya sen... Her şey bitti. Han! Hoşgeldin Ardeniye! Teslim ol! Yoksa ateş açarım! Muhammed manasızdır! Teslim ol! Eğer Pakistanlı'nın güvenliği ederseniz bütün kendi adamı! Hayır! Teslim ol! Alın alçaklar! Ben buradayım! Alın! Kapardan ateş! Bir adamı toptan ateş atmazlar! Satkınlar! Komünistler! Nece olup ki? Çantamı unutmuşam. Ah, orada patlatıcı madde vardı. Hani kapsül? Beyler! İndi Almanlar hiç ne edebilmezler. Mikhail onlara teslim olmaz. Son günler. Bu özüm içindir. Ben seni böyle görmek istiyorum. Ancak böyle. Elveda doğma sevimli adamlar. Büyük intihasız vatan çölleri. Sesli köylü Ferrero, temkinli Sergey Nikolayevich, elveda. Siz İmran Qasımov ve Həsən Seyidbəylinin Uzak Sahillerde povestinin radyo tamaşasını dinlediniz.
Əsər 1968-ci ildə lent alınıb.